Salam əziz dostlar, bilverilişi yenidən efirdədir. Bugün çox sayılı izləyicilərimizin xahişini nəzərə alaraq Azərbaycanda peşəkar boks haqqında danışacağıq. Qonağımız uzun müddət boks federasiyasının rəhbəri olmuş Zahid müəllimdir. Buyurun Zahid müəllim, sizə salam deyim izləyicilərimizə. Mən də fürsətdən istifadə edib Azərbaycan xalqını, Azərbaycan idmançılarını birinci Qurbanlıq bayramı münasibəti ilə təbrik edirəm və bu bizim verilişdə çalışacağım ki, yəni işlədiyim, rəhbərlik elədiyim vaxt peşəkar boksun vəziyyətindən danışım da bugünkü gündə və sonra gələcək boksçuların işlərində hansı problemlər, necə inkişafın hansı istiqamətdə aparılması haqqında məlumat verim. Zahid müəllim, siz neçənci ildə peşəkar boks federasiyasının rəhbəri olmuşsunuz? Mən istəyərdim ki, burada bir balaca mən geniş açıqlama verim. Mənim özüm Azərbaycanın 4 idman nevi üzrə Azərbaycanın əməkdar məşqçisiyəm. Mən 1998-ci ildə artıq bu olimpiya idmanı, qeyri-olimpiya idman nevlərindən uzaqlaşdım. Çünki qeyri-olimpiya idman nevlərinə ona görə uzaqlaşdım ki, yəni o kickboks, turşu, sandalı, karatedir. Bu idman nevlərindən də mən əməkdar məşqçisiyəm. Amma bir həqiqəti vurğulamaq istəyirəm ki, bu idmanlar artıq gördüm ki, öz formasını itirir. Yəni necə? O qədərə federasiyalar yarandı ki, bir nəfər, 10 nəfər gedir, 30 dənə medal gətirir. Ona görə mən bu məsələlərdən çalışdım ki, artıq uzaq duram. Yəni idmançı haqqında məndə fikir olduğu kimi qalır. Amma insanlarda isə artıq idmançılar haqqında fikir müxtəlif səviyyədə səpkilərə keçirdi. Ona görə idmançılara hörmət mənası olaraq mən qeyri-olimpiya idman nevlərinə aralandım. Fikirləşdim ki, boks idman nevinə gəlim. Və 1999-cu yoxsa 98-ci il idi. Gəncədə bir il üzrə hazırlaşmışdı uşaqları. Maladyor belə gənclərin Respublika çempionatı idi. Gəncə şəhərində keçirilirdi. Orada mən də 4 dənə idmançı ilə təmsil olundum və Ağacan müəllim onda rəhbər idi. Və orada mən 4 dənə idmançıdan ikisi Respublika çempionu oldu. Biri 2-ci yerə çıxdı, biri 3-cü yerə. Və bu müddətdə Ağacan müəllimlə biz tanış idik. Ağacan müəllim mənə dedi ki, mənim çox xoşum gəldi. Yəni sən boksçu olmadığın bir halda bu cür həm də ən texniki taktiki səviyyəli boksçu diplomunu mənim yetirməmə verdi. Səməd Rüstəm, Allah rəhmət eləsin. Yəni dünyasını dəyişdirdi. Sonra dedi ki, sən Bakıya qayıdanda gəl bir söhbət edək. Neysə, mən Bakıya gələndən sonra gəldim Ağacan müəllimin yanına, otağına, bədən tərbiyəsi akademiyasına. Görüşdü, elədik, dedi ki, mən baxıram ki, sən yəni canını qoyursan, işləyirsən, hansı bu qədərə idmana harada gedirsən, orada nəticələr verirsən, bunu nə ilə əsaslandıra bilərsən. Mən vurğuladım ki, Ağacan müəllim, burada bilirsən, məşqçi elə bir işdir ki, məsələ o demək deyil ki, sən boksçu ol, güləşçi ol, üzgüçü ol, məşqçidə baş lazımdır, savad lazımdır. Mən də minnətdaram bu sahədə, yəni Sovet devrində oxuduğum təhsilə. Çünki savadımla əlaqədar olaraq, yəni mən hara geçsəm, mən işimi bilirəm ki, nə eləmək, haradan başlayıb, hara getmək lazımdır. Belə söhbətlərdən sonra dedi ki, 1991-ci ildə Sovet hökumətinin dağılması vaxtları idi. Peşəkar boks federasiyası yaratmışam mən. Amma Adik var, o federasiyanın prezidentidir. Təsisçi də idman nazirliyidir. Gəl onu sənə verək. Onda da mən razılaşdım, dedim, problem yox. Dedim, amma mən inanmıram, bəri başdan deyim. Bilirəm, sənə inanıram, amma inanmıram ki, Azərbaycanda peşəkar boks inkişaf edə bilər. Mən dedim, Ağacan müəllim, sən narahat olma. Dedim, amma bir dənə xahişim var. Adikin bu işlərdə, yəni bu işin açılmağında pul qoy, bu pulları sən ödəyəsən. Kimcə adını bilir? Adik. Ad familiyası? Bilmirəm familiyası nədir. Adil Quliyev idi, nəydi? Belə bir familiyası var idi. Milliyyətçə deyəsən, Yevrey idi. Ona görə dedim ki, problem yoxdur. Onda da imkan var idi.
Adiklə biz danışdıq öz aramızda, mən Adikin pulunu verdim və peşkəri boksun təfir təslim aldım. Və ondan sonra mən birinci peşkər boks idman nevinə Fariz kickboksdan dünya çempiyonu apardım masaları olandan sonra gəlindən sonra dedim Fariz apardıq peşkər boks. Peşkər boksu hazırladım və Fariz burada Azərbaycanda keçirilən kəmər uğrunda bir döyüş keçirdi. Kubinic idi, Rudy Encarnacion adlı bir idmançı Azərbaycanda keçirildi. Və o yarışda, demək bunun fragmentlər, döyüş fragmentlərini Ağacan müəllim də izləyirdi, mən gətirirdim, izləyirdi. Dedi Zahid, Allah işindən xeyir versin, amma mən inanmıram ki, Fariz onu uğa. Mən dedim, Ağacan müəllim, sən narahat olma, mən işimi bilən adamım, baxaram. Həqiqətən də yarışda Fariz Məmmədov onu udandan sonra, qələbə çalandan sonra Ağacan, bütün insanlar getdi, Ağacan müəllim qaldı zalda, əl onun arı sarayında. Dedim, sən niyə getmədin? Dedi, mən qaldım ki, səni təbrik edeyim, sənə halal olsun, mənim artıq sənə sözüm yoxdur. Yəni, təməl bu cür qoyulub, artıq keçirəm o birisi məsələlərə. Yəni, Azərbaycanda peşkər boksu oradan da mənim vaxtımda inkişaf elədi. Baxmayaraq, bizdə patriotlar yoxdur, dildə deyirlər, yəni milyonçular da var. Hər sədibə dünyanın ən varlı adamları var, amma onların qəlbində, onların damarında vətəndaşlıq hissləri yoxdur. Peşəkar boks sırf maliyyə? Bəli, maliyyə əsasında qurulur. Bəli. Bir adam bizə kömək eləmədi. Yəni, mən o müəyyən dostların, özümün onda imkanım var idi. Bu vasitələrlə bu idman nevini inkişaf elətdirdim və çox şükürlər olsun ki, ilk peşəkar boksçu interkontinental, yəni əvəz edilə interkontinental əvəz etmə rəsmi deyil. Bəli, qitələr arası yox, həm də ki, futbolda var bir əsas heyət, bir də var əvəz edici heyət. Peşkər boksda da belədir. Demək, rəsmi yox, qeyri-rəsmi. Ya belə, əvəz edilir. Fariz Məmmədov iki dəfə interkontinental kəməri vurdu ilk Azərbaycan tarixində. Ondan sonra Fariz həyat belə gətirdi ki, türmüyə düşdü. Ondan sonra mən Azadla işlədim, Nazimoğlu'nla, Əzdov familiyası. Amma bu da, bunun hər ikisi də həvəskar boksda vuruşdurmuşdu. İkisi də biri Maladyojda Respublika çempion olmuşdu. Fariz isə iki dəfə tərəf keçdi, istat olur da, finalda, finala kimi dörd döyüş hamısını yağın eləmişdi. Vaxtından əvvəl. Bəli, vaxtından əvvəl eləmişdi həvəskar boksdan. Yəni, sonra Ağazan müəllimlə mənim aramda biraz problemlər zad oldu. Ona görə mən sırf peşkara keçdim. Əməllərini üzr istəyirəm. Demək, bundan sonra elə bir vəziyyət gəldi ki, həyatdır. Mən sadəcə olaraq elə bir moment gəldi ki, məni siyasi məsələlərə qoşdular. Yəni, mən fikrim, mən dinə qulluq edirəm. Mənim o sahələrdə işim yoxdur. Yəni, şəriətlə də, yəni, rəhbərə qarşı, başçıya qarşı çıxmaq olmaz. Amma mən elə oldu ki, düşdüm o atmosferiyam. Və bundan da istifadə elədilər. Mənə yuxarıdan təziklər göstərdilər ki, federasiyanı ver. Mən federasiyanı verdim, bir dostum var idi. Arif İbrahimov deyilən şəxsi idi, yazıcı, şair. Ondan sonra dedilər ki, yox, verəcəm başqa adama. Mən də Anar Lalayev 5-6 dəfə kickboksdan rəsmi dünya çempionudur. Ona verdim, onun adına getdi. Sonradan da amma təsisçi özümə. Özümə. 3 il bundan qabaq, 2017-ci ildə WBC-nin Azərbaycanda kongresi oldu da, bildiyimiz kimi. Orada fikir verdim, mən mətbuat konferansında Vitali Klitschko qeyd elədi ki, ilk dəfə kongres boks üzrə dünya çempionu olmadığı bir ölkədə keçirilir. Yəni, siz də... İndi mən bir şey deyim. İndi bunu Klitschko, mən Klitschko bu tarixi şəxsiyyət boks aləmində, amma onun gəldiyi bir məqamları bir izləyək. Başqa idmançılarla Klitschkonu bir səviyyəyə qoymaq olmaz. Klitschkonun nəhəngliyinə görə elə bir texniki səviyyəsi yox, elə bir taktiki səviyyəsi yox. Necə ola bilir ki, sən Nemesdə almanların VBO yaratdığı versiyada dünya çempionu olursan, eləyirlər səni, sən olursan dünya çempionu kimi tanınırsan ilk. Amma Azərbaycanda bu versiyalardan çempion olanları sən qəbul eləmişsən. Bu necə olur? Yəni, bir şey deyim, bir insanın lazım olanda həm devlət, həm başqa beynəlxalq məqamda
hallandırmaq çox asan bir şeydir. Əgər həqiqətən, həqiqətən Azərbaycan idmanında, Azərbaycan idman nazirliyində bu işə düzgün qiymət verilsəydi, o yığıncaqda mən iştirak eləməliydim. Mən iştirak elədiyim yerdə də o sözü deyə bilməzdi. Mən onunla burada cavab verdiyim, ona cavab verərdim. Amma təəssüflər olsun. Burada, yəni Azərbaycan xalqının idmanda da necə deyərlər, təmsil eləməyə çalışmırlar. Burada şəxsi ambisiyalar üzərində qurulu bütün məsələlər. Ümumiyyətlə, həvəskar boksla peşəkar boksun fərqi nədir? Demək, həvəskar boksla peşəkar boksun fərqi birincisi, hər bir idman növünün özünün xarakteri, xüsusiyyətləri var. Əgər biz elmi nöqteyi nəzərlə götürsək, elmin, yəni sovet elmin dövründə belə bir ayrılma var idi. Elm nədir? Elmin neçə sahəsi var? 7 sahəyə bölürdülər. Normal elm, qeyri-normal elm, tam elm, ciddi elm, paranauk elm, yarımçıq elm, bir də nəqliyyata gedən 7 elm. Ya bunların içində ən əsas elm qəbul olunan hansıdır? Ciddi elm. 2 üstünə gələk, 2 bərabərdir 4. İdmanları da elmi nöqteyi nəzərdən biz əgər elmlərə yerləşdirsək, boks ciddi elmlər sırasına daxildir. Yəni burada peşəkar boks yoxsa həvəskar boks? Hələ həvəskar boksdan deyirəm. Ciddi elmlər sırasındadır. İndi onun fərqini deyəcəm sizə. Çünki burada xəta eləmək olmaz. Həm onun nəzəri hissəsi, yəni elmi elmə sökənəcəyində, həm də hazırlıq hissəsində. Xata eləmək olmaz. Yəni, bu nə deyilən məfhumdur? Həvəskar boksdan biz danışsaq, neçə etap var? Ümumi fiziki hazırlıq etapı, xüsusi fiziki, texniki, taktika hazırlıq etapı, yarışa hazırlıq etapı, bərpa, yarışdan sonra bərpa. Amma ola bilir ki, birdən yarışın vaxtı o müddət dəyişirilir, əlavə vaxt ayrılanda etaplar bərpa qalır axıra. Gəlir kömək etdirici etap, bir də inkişaf etdirici etap. Axırda 6-cı etap. Bərpa etdirici etapdır. Bu hər bir etapda etaplara görə də peşəkar boksun hazırlığı ayrıdır, həvəskar boksun hazırlığı ayrı. Orada tələb olunan xüsusiyyətlər, tələb olunan proseslər ayrı, həvəskarda ayrıdır. Bunlar tam peşəkar boksda daha çətin lazım. Yəni burada nə deyim? Bu şeyi yəni bilmək lazımdır. Hər bir etap, hər bir etapdan sonra da və həvəskar boksda etaplar, bir də yüklənmələr. Etaplar neçə yerə bölünür, bir-birinə keçid mərhələləri, yüklənmələr neçə yerə bölünür və onların keçid mərhələləri və onların bir-birinlə vəhdəti. Görünə qədərə. Amma peşəkar boksda bunlar bu cür incəliklərə o qədərə yer verilmir. Orada tələb olunan məsəl üçün, məsələ nədir? Xəta eləmək olmaz peşəkar, belə həvəskar boksda. Əgər düzgün məşq proseslərini verməzsənsə, yüklənməni düzgün verməsən, ən güclü boksunu sən heç nə edə bilərsən. Ringdə o heç nə ola bilər. O, idmanda deyirlər ki, psixoloji hazırlıq. Bu, psixologiya elmi deyil ki, və insan cəmiyyət arasında münasibətlər qurulmuş ki, deyəsən ki, burada psixoloji proses belə olmalıdır. İdmanda isə bu sadaladığım etaplar və yüklənmələr, əgər düzgün aparılırsa, orada ta psixoloji hazırlıq demək yüzün yüzədir. Yox, haradasa çatışmamazlıq var, orada psixoloji, idman psixologiyasında hazırlığın tam olmasını demək mümkün deyil. Bunların özü hamısı bir-birinlə vəhdət bağlıdır. Ona görə burada həm, məsəl üçün, həvəskar boksda nədir? Həvəskar boksda birincisi texniki məsələlərdir, birinci. Yəni, boks idman nevi nədir? Onun rəqsi var, onun zərbələrin atılışı var, trayektoriya xətti var, stepləri var, paralel stoykada, yana stoykada, sol stoykada, sağ duruşda, stoyka yox, duruşda. Bunlar hamısı yüksək səviyyədə buna nəzarət olunmalıdır. Həvəskar boksda yaxşı nəticə verə biləsən. Çünki niyə? Burada əsas məsələ nədən ibarətdir? Döyüş əzimkarı. Burada ringdə tələb olunur əsas texniki, taktiki məsələlər. Texniki, taktiki məsələlər. Yəni, ümumi biz götürsək, yarış prosesinin ümumi, sportsmenin hazırlıq mərhələsi 100% ilə götürsək, onun
Həm ümumi fiziki hazırlıqda neçə faizi, 38 faizi burada mən yazmışam. Ümumi fiziki hazırlığa aiddir. Qalanı sinariyatdır, texniki məsələdir, kölgə döyüşüdür, tapşırıq əsasında döyüşdür, bir də sərbəst döyüşdür. Hamısına faizlə ayrılır, 100%-in tərkibində olur. Ondan sonra gəlir xüsusi fiziki, texniki, taktiki məsələlər. Ümumiyyətlə, bunların hamısını bir yerə yığanda həvəskar boksda 50-nin 50-yə gəlir. 50% fiziki hazırlığın üstündə dayanmalıdır. Amma peşəkar boksda 70% fiziki hazırlığın üstündə dayanmalıdır. Və bu 70%-dan da əlavə, həvəskar boksda bütün möhtəbər yarışlara, respublikaya ayrı cürə möhtəbər yarışlara, yəni hər məşqçinin özünün gediş yolları var məşq prosesində. Orada dəyişikliklər olsa da, o xətalar olunmamalıdır. Yüklənmələrdə xətalar olunmamalıdır. Amma həvəskar boksda elə deyil. Həvəskar boksda, əsas məsələ dayanır fiziki hazırlığın üstündə. Ola bilər ki, məşqçinin özündən asılıdır. 8 raundluq belə altır belə peşəkar boksu. 6 raund vuruşacaqsa 8 raund hesabında onun döyüş davamiyyətini, əzmkarlığını və fiziki hazırlığının üstündə işləyir və yüzün yüzə də yerinə yetirir. Orada texniki məsələ o qədər qəbul olunmur. Vurmaq lazımdır. Yəni bir də həvəskar boksda yəni tamaşaçılar o texniki döyüş səviyyəsindən həzz almalıdır. Amma peşəkar boksda boksyor döyməlidir. Yəni burada fərq nədir? Hər iki idman nevində rezonansa sökənilir. Rezonans nədir? Yəni aksentlə deyirləri, bədənin ağırlığınla fiziki güc, bədənin ağırlığı, bir də rəqs, koordinasiya. O yüklərin hamısı üst-üstə düşməlidir hədəfdə ki, patlayış olsun, yəni nakavt olsun. Bu həvəskar boksda da olur, amma çox rəqq bir anlar. Amma peşəkar boksda aslanmur, baza bu işin üstündə yığılmalıdır. Hansı daha? Çox zərbələr atmaq yox, əsas zərbələr vurmaq lazımdır. Bunu indi bir şey deyim. İndi ona yaxşı sual verirsən. Əlbəttə ki, peşəkar boks çox çəkəndir. Həvəskar boksda oyundur. Həvəskar boksda bu yaşında, dalımda dursun, bu dəqiqə bir idmanı eləyə bilər ki, pulla. Pulumu versinlər studiyalara, ona xəbərdarlıq, mən ringdə vurum və mən oldum olimpiya çempionu, dünya çempionu. Əlcəylərin ölçüsündə də fərq var həvəskar. Ölçülər yox, onlar ayrı şeydir. Əsas döyüş, amma peşəkar boksda isə vurmaqla, döymək lazımdır. Oturub tamaşaçılar baxmalıdır ki, sən onu döyürsən. Döyüşdən əzab. Bəli, sən həvəskar boksda səni uzdursalar, sənin şikayətin qəbul olunmur. Amma həvəskar belə peşəkar boksda, əgər sən sübut edə bilirsən ki, burada saxtalıq var, sən həm maddi, həm mənəvi haqqını alırsan, həm də döyüşü qaytara bilirsən. Bu məsələ var. Bir də sual verim. Azərbaycanda nəyə görə, yəni həvəskar boksdan adlı sanlı idmançılar var və dünya Avropa çempionlarımız var, olimpiya mükafatçılarımız var. Nəyə görə həvəskar boksa meyil etmir? Mən Azərbaycan idmanına qara çəkmək fikrində deyiləm. Yəni, mən yəqin ki, o indi mənim haqqımda ola bilər ki, düzgün fikir deməyənlər, mən onların hamısından millətimi də, xalqımı da, Allahı da çox istəyirəm. Çünki mən ən azı 4 idman nevindən 300-dən çox mən Avropa dünya titullu idmançı yetişdirmişəm. Olimpiya nevindən uşaqlar yetişdirirəm. İndi 20 komandanın asınanlı əsas uşaqlarının hamısı mənim yanımda, 2019-da kimi. İndi baş məşqçi gəlib onların yanındadır. Amma bu, sənin özün də baxıyorsan, yəqin bilirsən, sənin xəbərin var. Amma burada söhbət nədən gedir? Qara çəkmirəm, yenə deyirəm. Bilirsən, bunun hamısının günahı, mən belə deyərdim ki, Azərbaycan İdman Nazirinin işçilərinin boyununa düşür. Azərbaycan İdman Nazirinin işçiləri gərək bu şeylərə yol verməyən. Bir insan gedir, təsəvvür elə. Bir nəfərdə də gedir, 3 dənə medal gətirir. Ya olurmu? Ayıbdır. Bunu da bizim cənab prezidentimizə çıxardırlar ki, bu qədərə qızıl, bu qədərə gümüş. Ya belə saxtalıq olarmı? Bu, o birisi idmançılara hörməsizdir. Sonra jurnalistlərimizdə günah var. Jurnalistlərimiz bir də görürsən ki, bu idmançıdır, bu isə yalan, bu qeyri İdman nevindən gətirir, otuzdurur bunu bununla.
Olimpiya çempiyonu oturur orada danışmır, bunu danıştırırlar. Ya bu olur mu böyle bir şey? Yani bizim bütün sahelerde günahlarımız... Yani tebliğat düzgün getirmiyor. Düzgün getirmiyor. Ben çünkü hiç kim yerinde oturmuş. Hiç kim yerinde oturmuş ki. Biri var, mesela şu, siyasete koşurlar. Mesela şu, falan kesin ya. Kardeş bunun siyasi əqidəsi, bunun yolu, özü bilər. Ama fark bu Azərbaycanı dünyada tanıdan bir insandır. Olimpiya idman liginde. Bunu sen istesen de istemesen de bu milletin qaymağıdır, gözüdür, fəxridir. Şəxsiyyət. Bundan sonra peşəkar boksu necə görürsünüz Azərbaycanda? Yəni inkişaf perspektivləri. Peşəkar boksu mən o vaxt görürəm ki, həqiqətən də bu yan görtəli bu idman kimi tanınmayan idmanlar biraz sağlıqlısın. Demirəm bağlasınlar. Yox. Yəni bu qədər saxtalığa nazirlikdə nəzarət eləsinlər. Yol vermir. 5 medal gətirib götürür. İndi internet belə İnternet əsr, götür bax gör, hələ belə bir şey var mı rəsmiyyətdə? Yoxdur, bunlar nə gətirir, qeyd edirsiniz, saxta-saxta çıxardırsınız ki, bu qədərə qızıl gəlib, bu qədərə gümüş gəlib. Bu idmançı, mən bir haşiyə gedəcəm, bizim bir olimpiya idman yerindən güləşçilər bir yerə gedir, gedəndə, gələndə, olsun, aeroportda bu sərhədçilər təpiklə zatla sumqaları vuranda deyirlər ki, ay qardaş, vurmayın, bunlar Dünya Avropa titrli idmançılardır. Bunlar elə belə adam deyil. Deyir, ne olsun, biz də idmanistik da. Bunlar idmançı deyil. O adını çəkir. Onlar idmanist. İdmançı o vaxt peşəkar boksla Azərbaycanda inkişaf eləyəcək. O vaxt qədir qiyməti bilinəcək. İnsanlar biləcək ki, həvəskar boks nədir, peşəkar boks nədir. Onda bak, o şeylər qısalanda bu şeylər yerinə düşəcək. İkinci bir, buna da bariz fakt nümunə gətirirəm. Məhəmməd Əli bilirsiniz da boks aləmində karoldur. Bu adam olimpiya çempionu medalını peşəkar boksunda dünya çempionu olanda elita, boks elitasının gözünün qabağında çaya axıtdı. Baxın, görün həvəskar belə peşəkar boksu nədir? Necə idman nədir? Amma təəssüflər olsun, bizdə Azərbaycanda belə bir şey yox. Deyəndə də deyirlər ki, elə gəlin Ağacan müəllim də buna baxacaq, elə professordur. O da bir də baxırsan ki, ala yaxşı da, bəl tutardı. Ya kardeş, bir bunu bilin, sonra belə təbliğat olmaz. Yani dünyada əsas boks peşəkar. Əsas peşəkar. Bax, biz dünya çempionatını 2007-də Amerikada bilmem hansı şəhəri, Chicago şəhərində orada keçiriləndə yani yeganə lisensiyanı da mənim tələbəm Samir Məmmədov aldı. Orada bax, indi yalan deyirəm, bu idmançılar desin, Allah şahiddir. Bir dənə vətəndaş, Amerika vətəndaşı gəlib dünya çempionatı oturub baxmadı. Amma peşəkar boksdan döyüş olanda 70 min, 100 minlik zal dolu olur. Futbol zalları. Baxın, fərqə baxın. Qiymətə baxın. Və hal-hazırda bildiyimiz kimi peşəkar boks federasiyası bərpa olur. Yəni, bunlar seminarda keçiriblər. O seminar zaten boş şeydir. Seminar gəl, mən 200 dənə çağırım dünyanın o tanınmış, sən Klitschko'nu deyirsən, mən Tyson'ı çağırım, mən yəni o birisi Holyfield'i çağırım, şey keçirim ki, boş şeydir bunlar. Yəni bunlar rəsmi hakimlərə, katmanlara seminar keçiblər, yəni supervisorlar, rəsmi yarış keçiblər. Yox, ola bilər ki, çağırıblar, pul verib o adamları bura çağırıblar, keçiriblər. Keçiriblər qardaşım, gəlsin biri bu peşkar boksu hazırlayan adam, o mənada demirəm, bu sistemi bilmirlər. Bunların ki, bilsən nədir? Peşəkar boksçunun adınla oradan-buradan pul yığsınlar, pul dağıtsınlar, pul yiyinlər. Nəticə. Görün, 2014-dən mən aralanmışam. Hanı? Hanı pullar? Mən üzümü tuturam nazirliyə. Hanı? Çıxardım da bir dənə peşəkar boksçu. Amma mən tək başına çıxartmışam. Sizin dövrünüzdə peşkar boks federasiyası, yəni komissiya kimi yarışlarda iştirak edə bilir mi? Kanişa Kiyevdə olmuşam mən, Ukraynada. Yox, sırf bizim Moskvada. Öz federasiyamız rəsmi komissiya kimi yarışda iştirak edə bilirdi, yəni supervisorli, öz hakim. Yox, yox, onlar yox, hələ bizdə təzə yaranmış. Təzə yaranmış, yəni seminar. Amma senin seminarlarda iştirak edirdi. Məndə Pervi vice-prezident Novruz Eyyubov idi. Biz iki bir Moskvada da olmuşuq, Ukraynada da olmuşuq seminarlarda.
Bir dəfə seminarda olmuşuq, bir dəfə kongresdə olmuşuq. Kongres nə? Kongresi. Dünya peşkar boksçularının nə məsələ idi, yadımdan çıxıb, çoxdanın söhbi, 2000 neçənci il idi. Çox sağ olun Zahid müəllim dəvətimizi qəbul edib verilişimizdə iştirak etdiyiniz üçün. Belə əziz dostlar, bugün Azərbaycanda peşkar boksun vəziyyəti ilə bağlı müzakirələr apardıq. Sağ olun, növbəti görüşlərdə görüşək.